Vüsalə Qarayevanın anası Leyla Qarayevaya 2003-cü ildə Buzovna qəsəbəsində 24 sot torpaq sahəsi vəsiyyət olunur. Ailə torpağı öz adlarına sənədləşdirir və içində tikinti işləri aparırlar. Lakin çox keçmir ki, Gözəl Cəfarova adlı xanım peyda olur və ərazinin 10 sotunun ona məxsus olduğunu iddia edir. Tərəflər arasında problem öz həllini tapa bilmədiyi üçün iş məhkəməyə gedir. Ali məhkəmə yekun qərar olaraq torpaq sahəsinin Qarayevlar ailəsinə məxsus olduğunu deyir. Lakin 2016-cı ildə məhkəmədə uduzan Gözəl Cəfərova qanunsuz olaraq Qarayevlər ailəsinin torpağını zəbt edir. Mənim anam Qarayeva Leyla Bəxtiyar qızına 2003-cü il tarixdə vəsiyyətnamə yolu ilə Buzovna qəsəbəsi Badamlıq massivində 24 sot torpaq sahəsi verilmişdir. Həmin torpaq sahəsi 2003-cü il tarixdə bizim ailəmizə məxsus olmuş və həmin torpaq sahəsi bizim istifadəmizdə olmuşdur. Hətta onun hasarını da bizim ailə tərəfindən çəkilmişdir. Lakin 2012-ci il tarixdə Cəfərova Gözəl Niyaz qızı deyilən bir qadın həmin torpaq sahəsinə gələrək bizə aid olan torpaq sahəsinin ona mənsub olduğunu bildirərək mübahisə yaratmışdır. 2012-ci ildən 2014-cü ilə qədər Cəfərova Gözəl Niyaz qızı ilə mənim anam Qarayeva Leyla arasında məhkəmə çəkişməsi başlamışdır və 2014-cü ildə sonda son yekun qərarı Ali Məhkəmə mənim anamın xeyrinə qərar qəbul edərək Cəfərova Gözəl Niyaz qızının Buzovna qəsəbəsində torpaq sahəsinin olduğunu, lakin bizim torpaq sahəsinin ona heç bir aidiyyatı olmaması barədə məhkəmə qətnaməsi qəbul etmişdir. Həmin o məhkəmə çəkişməsində uduzan Cəfərova Gözəl Niyaz qızı deyilən qadın özünlə 30-40 nəfərdən ibarət kişi dəstəsi yaradaraq gətirmiş bizim torpaq sahəmizə və qol və zor gücünə həmin torpaq sahəsini Ali Məhkəmənin qərarını saymadan torpaq sahəmizi əlimizdən qanunsuz olaraq almışdır. Baxın, burada bu dəqiqə bu mübahisə davam etdirilir. Həmin Xəzər rayon məhkəməsi də məsələn qətnamə çıxardıbdır. Ali Məhkəmənin tam əksinə qərar verib. Ali Məhkəmənin qərarının tam əksinə qətnamə vermişdir də Xəzər rayonu 3 mayda. Bakı apellyasiyada həmin o qanunsuz qətnaməni qüvvədə saxlamışdır. Düzdürmü? Bu adamlar Aliyev Ayaz Şəhniyaroğlu deyilən və Cəfərova Gözəl Niyaz qızı, bir də İmanov Vüqar Novruzoğlu. Bu adamlar bizim torpaq sahəmizə hər dəfə bizlə görüşəndə Əli Həsənovun qohumu və onlara arxalandığını, onun tərəfindən köməklik göstərilməsini hər dəfə vurğulayırlar. Və günün bugünkü günündə torpaq sahəsinin qanunsuz çıxarışı verən Daşınmaz Əmlakın Dövlət Reyestr Xidmətinin Bakı Şəhər İdarəsinin rəisi Şamsi Şəhvaladovdur. Yəni onun sayəsində və Prezident İşlər İdarəsinin verdiyi saxta arayış sənədlərin sayəsində qanunsuz olaraq keçirilib də Aliyev Ayazın adına torpaq sahəsi və sonra günün bir günündə qətnamələr Ali Məhkəmənin qərarını saymadan yenidən özləri üçün yeni qətnamə çıxardırlar. Kimlərin adından istifadə edilir sizə təzir göstərilir? Əli Həsənovun, Cəfərova Gözəl deyilən Niyaz qızının həyat yoldaşı prokuror ləqəbli Marif olubdur. Həmin hər dəfə deyir ki, mənim ərim prokuror olduğuna görə Fəhri Ələsgərovla dost olublar. Mən ona görə dəqiq bilirəm, yəni bunlar açıq-aşkar şəkildə göz qabağındadır. Fəhri Ələsgərov birbaşa onların arxasında dayanır. Azərbaycan Respublikasının Konstitusiyasının 8-ci maddəsinin 4-cü hissəsinə əsasən məhkəmə hakimiyyətinin müstəqilliyinə birbaşa dövlət başçısı təminatçısıdır. Necə olur ki, günün bugünkü günündə saxta sənədləri verən Prezident İşlər İdarəsi, ondan sonrasına Bakı Şəhər İdarəsinin rəisi, həmin Daşınmaz Əmlaka dair Şəmsi Şəhvaladov məhkəmə müstəqilliyinə birbaşa qanunsuz müdaxilə edərək məhkəmə həbsi altında olarkən qanunsuz çıxarış verməklə günün bugünkü günündə mənim ailəmə məxsus 2003-cü ildən bizim ailəmizə məxsus Ali Məhkəmənin qərarı qanuni qüvvəyə minmiş qətnaməsini saymadan torpaq sahəmizi adını saydığı bu şəxslər, məmurlar tərəfindən torpaq sahəmiz əlimizdən zor gücünə alınaraq Cəfərova Gözəl Niyaz qızı deyilən adama verilsə də, amma yəni dediyim şəxslər öz arasında həmin torpaq sahəmizi bölüşdürmüşdürlər. Mən sizdən xahiş edirəm, cənab prezident və digər qurumlar, bu özbaşınalığı, məmurların özbaşınalığı, qanunsuz verdikləri sənədləri və digər qanunsuz əməllərinə xahiş edirəm, son qoyasınız, bizim torpaq sahəmizi özümüzə qaytarıb verməsində köməklik göstərəsiniz. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.